Sen meşeye bak he. Bir gram bile Bu arada şu an anlamadım. Bence sen gördüm, ben de gördüm.
məsələn, o fil yaxşı olsa təmizliyin şəraiti məsələn, Noğur göl yaxın Qəbələyin girəcəyində Noğur göl Qəbələyin babası başında da olur məsələn, bir gün gəlib Noğur göl gəlir Bizə yaxşı göl, mənzələri o günləri mən şeyə baxdım, rolikə Orada Fransanın hansısa bir gölü ilə sabit edərdi, əvvəl görsətdiyi gölü. Bu Fransanın gölü, bu da Moğol gölü. Bəl bir seviyə bilirsiniz, başqış da öyle şey. Daha sonra çox güllər çəymişdi o gələrlə çəkən. Baxır da, asılıdır, kim nəfəri çəkir, dediyim ki, belə adamlar elə çəkir ki, Baxıb zəyidən gedir ki, bura nədir, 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 nədir. Amma eləsi də var, elə çəkir ki, baxıb eyvan. Adicə Bakı haqqında. Bir dənə yaşlı kişidir. Arvadı ilə. Bakıya qonaq gəlir, Bakıda tanış olur da. Kimisə, doktor. Qalır seyidə. Hiltonun axırında məhələsi. Bir də Bakıyı gəzməyə, özünün əlində qoprodu, arvadının əlində çəkir. O da çəkir, bu da çəkir. Bir gözəl çəkilişlər edir ki, Bakıda. Gəzəcə, bazarda. Həmin o doktor gəyib bazarlıq edir, bunları evinə qonaq aparır, kebab satmışır. O bazarlığı çəkib daskan halini, ondan sonra onun evində kebab pişirməyi deyib, əndi. Axırda da həmin o doktor bunları Telebuşkadakı restorana qaldırır. Güllə restoranı. Ora çıxıb oradan çəkiblər. Belə xoşum gəldi ki, öz-özümə fikirləşdim ki, çoxu danışanda da belə-belə lənkdə danışır, belə ölvay ölvay. Yaşlı adamdır, başından yaşlı var. Amma gör, bunun çəkilişlərinə bax. Bunun çəkilişlərinin keyfiyyətinə bax. Mahnılar seçib bu ortamsını Bakı haqqında. Belə mahnıları mən heç təzmənə olmaz, sonra mən başladım haqları bir neçəsini haqlarına mahnıları. Blokmoy belə şey mahnılardır. Amma Bakı haqqında. O elə qabiliyyətdə çəkəsən deyilmə, bir saat neçə dəqiqəlik zeydi rolik. Qoyuf YouTube-a. Özü arvadım nə biləymiş, oktyabrın 13-də. Onlar da oktyabrda gəlirlər. Arvadın adını burada deyilir. Doktorun elində deyilir. Sonra da o günlər istəyirlər. Bunlar Allah qoca tapu sahibəsədə. Mən hələ Bakını bunlar qədər gözəl çəkən ikinci bir şey gəlir. Bir də komentari. Venesiyalı, razı göstərir. Məlumat verirəm, mənim baxım, Venesiyalı. Nə bilim mən, elə Bakıda hara getirsə hamısının altında çox qəşək edəcək komentar. Ali Oreşka da qədər.
qarından gələndə çeliz Şəki qalqda olman belə qoyulmur. Thank you.
ayaqda gəlirəm. Yazıqsan? Kafkaz. Otelin şeyini yazdım, onu heç nə yazmadım. Baxıb da bu. Yol ləzzətli. Hələ birindədik ha. Yox, yaxşı yer yəndi, havasız adı. Qış vaxtı, xizəklə, emməyə, meşələri istəyirik, zorlaqsa. Amma qəbələrin özündə olması yaxşıdır. Şəhərin içində də girib gəlirsən, görər orada rayon mərkəzi. Teritoriyası. Hə? Orada da çəkdi, nə bilim, parkda yer. Kaspiyan balı verilmiş, balıqlar verilmiş. Tək acələr, 280 km. Obisi olan 299 göstərmişdi. Serez ucar. Bizim otelimiz odur. Budur. Haradan girir? Qabaqda yer. Obisi başında girir. Hə, bura dalıdır. Aha, bax. Kotejlər olan yer. Salam mələk, rezervasiyamız var. Buyurun mənim, nə zəhmət olası qoldan yoxlayalım? Yox, yoxla, nəyə yoxdur, sonası qolum mənim. Buyurun. Mən də yoxla. Buyurun. Təşəkkür edin. Temperaturlu üstündür. Türkiyə doyanmaz. Buradan yol. Var, hep olsun. Kontiklarını gelip oradan gelip bir atar. Ne güzel geldi, ay tanecik. Var oldum. Var oldum.